Həyəcan dolu yarış davam edir. Mən deyirəm, Təbrizi sonra Elmir xanım gəlib dənə əmma tapır. Qızlar çətin tapşırıqlarla qarşılaşdı. Yumuyursan, sən nə krantın üstünü yumursan, nə bax onun üstünü yumursan. Onlar arasında baş verənlər. 19 yaşında, 119 yaşında qadının bildiyin bilirsən. Qaynananın görülən işlərə münasibəti. Doyğu çox ağ qalmışdı. Yox, ağız ağ qalmamışdı, özümüzdən söz çıxartmış. Çox da yaxşı pişirmişdi. Bugün saat 14:15-də 5 gəlində. Baş sponsor Patron Dumları.